sərhədlərin delimitasiya və demarkasiyası ilə bağlı razılığa gəlindi. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Azərbaycanla Ermənistan arasında sərhədin demarkasiyasına heç bir maneə yoxdur. Konkret AZ xəbər verir ki, bunu Rusiya Prezidenti Vladimir Putin üçtərəfli görüşdən sonra keçirilən birgə mətbuat konfransında deyib. İlin sonuna kimi Ermənistanla Azərbaycan arasında sərhədin demarkasiyası və delimitasiyası mexanizmlərinin yaradılması ilə bağlı razılığı gəlindi Putin bildirib. Paşinyandan görüş sonrası açıqlama, bunu hədəfləyirik. Çox pozitiv görüş oldu, biz faktiki olaraq gündəlikdəki bütün məsələləri müzakirə etdik. Axaraz xəbər verir ki, bu sözləri Ermənistan Başnaziri Nikol Paşinyan Soçidə Rusiya Prezidenti Vladimir Putin və Azərbaycan Prezidenti İlham Əliyev ilə görüşündən sonra açıqlamasında deyib. Qeyd edim ki, bir çox məsələdə mövqeyimizi dəqiqləşdirdi. Məlum oldu ki, əksər məsələlərdə baxışlarımızda heç bir fərq yoxdur. Regionda bütün nəqliyyat və iqtisadi kommunikasiya kanallarının necə işləyəcəyi ilə bağlı ümumi düşüncəyə sahib olduğumuzu qeyd etdik. Delimitasiya və demarkasiya prosesinin başlanması mövzusu yeni deyil, bu mövzunu müzakirə etdik deyə Paşinyan bildirib. Paşinyan qeyd edib ki, üçtərəfli bəyanat qəbul etdik, orada Ermənistan və Azərbaycan sərhədində stabillik və təhlükəsizlik üçün hansısa bir mexanizmi yaradılması nəzərdə tutulur. Humanitar məsələlərə də toxunuldu. Ümumilikdə bugünkü görüşü çox pozitiv qiymətləndirirəm. Düşünürəm, bu görüş əsasında söhbətimizin müəyyən dinamikasını yaratmaq mümkün olarsa, konkret nəticələr gözləmək olar. Mən Ermənistanın və onun hakimiyyətinin sülh erası açmaq, ölkəmizin və regionun dinc inkişafı üçün hazır olduğunu təsdiqləyirəm, biz bunu hədəfləyirik. Bugünkü iclas bu gündəliyin həyata keçirilməsinə fayda verdi. Bu ərazilər sülh məramları məsuliyyətindən kənar bölgədə şərçib. Soçi görüşü ərəfəsində Rusiya sülh məramlarının fəaliyyəti yenidən müzakirə obyektinə çevrildi. Əksər ekspertlər bu fikirdədir ki, 2020-ci il 10 noyabr bəyanatından sonra Rusiya sülh məramlarının yerləşdiyi ərazilərdə ciddi insident baş verməyib. Baş verən kiçik insidentlər isə sistematik xarakter daşımır. Məsələyə bu prizmadan yanaşanda sülh məramlarının fəaliyyəti qənaətbəxş hesab olunur. Politoloq İlyas Hüseynov Yeni Sabah az açıqlamasında sülh məramlarının fəaliyyətini və regionda baş verən prosesləri şərh edib. Qeyd edib ki, bu məsələyə bugün Soçidə Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev və Rusiya Federasiyasının prezidenti cənab Vladimir Putin arasında keçirilmiş görüşdə də toxunulub. 16 noyabr tarixində sərhəd toqquşmalar Azərbaycan və Ermənistan sərhədində baş verdi. Bildiyiniz kimi bu ərazilər sülh məramlarının nəzarət etmədiyi onların məsuliyyətindən kənar bir bölgədir. Rusiyanın əsas istəyi bundan ibarətdir ki, həmin əraziyədə sülh məramlılar cəlb olunsun və sülh məramlı kontingentin bölgədə olması tərəfləri qanlı toqquşmalardan sığortalayacaq. Rusiyanın siyasi baxışı bundan ibarətdir. Hüseynov onu da vurğulayıb ki, tərəflər arasında keçirilmiş danışıqlarda sülh məramlıların mandatı ilə bağlı fəaliyyət haqqında da bəzi fikirlər yer alıb. Düşünürəm ki, Qarabağda yerləşdirilmiş sülh məramlıların ilk öncə mandatı müəyyənləşdirilməlidir. Beynəlxalq hüquqda qeyd olunan sülh məramlılara dair əsas hüquq və vəzifələr müəyyən edilməlidir ki, onlar beynəlxalq hüquq prizmasında öz fəaliyyətlərini qura bilsinlər. Daha sonrakı mərhələdə isə Azərbaycan və Ermənistan arasında sərhədlərin delimitasiyası və demarkasiyası prosesində sülh məramlıların bölgəyə yerləşdirilməsi məsələsini müzakirə etmək olar. Bu xüsusda əsas məsələ həm də Ermənistana qarşı siyasi və iqtisadi təzyiqlərin artırılmasıdır ki, Azərbaycanın beynəlxalq səviyyədə tanınmış sərhədləri Ermənistan tərəfindən qəbul olunsun və Azərbaycanın ərazi bütövlüyü kontekstində bütün məsələlər nəzərdən keçirilsin. Azərbaycanın suverenliyi, ərazi bütövlüyü, sərhədlərin toxunulmazlığı mübahisə predmeti deyil və bu Ermənistan tərəfi üçün də açıq şəkildə qeyd olunmalıdır. Ermənistan bunu qəbul etməli və diplomatik siyasi danışıqlar prosesində bu məsələ əsas prioritet təşkil etməli deyə mütəxəssis fikirlərini tamamlayıb. Soçi görüşünün nəticələri ilə bağlı bəyanatdan mətn. Noyabrın 26-sında Soçidə Azərbaycan Respublikasının prezidenti İlham Əliyev, Ermənistan Respublikasının baş naziri Nikol Paşinyan və Rusiya Federasiyasının prezidenti Vladimir Putin bəyanat imzalayıblar. Axaraz xəbər verir ki, bəyanatda qeyd olunur. Biz Azərbaycan Respublikasının prezidenti Əliyev, Ermənistan Respublikasının baş naziri Paşinyan və Rusiya Federasiyasının prezidenti Putin 2021-ci il noyabrın 26-sında Soçi şəhərində görüşdük və Dağlıq Qarabağ münaqişəsi zonasında atəşin və bütün hərbi əməliyyatların tamamilə dayandırılması haqqında 2020-ci il 9 noyabr tarixli bəyanatın həmçinin regionda bütün iqtisadi və nəqliyyat əlaqələrinin bərpası haqqında 2021-ci il 11 yanvar tarixli bəyanatın yerinə yetirilməsinin gedişini müzakirə etdi. Cənubi Qafqazda sabitliyin, təhlükəsizliyin və iqtisadi inkişafın təmin edilməsi naminə 2020-ci il 9 noyabr və 2021-ci il 11 yanvar tarixli bəyanatların bütün müddəalarının bundan sonra ardıcıl surətdə yerinə yetirilməsinə və dönmədən riayət olunmasına tərəfdar olduğumuzu təsdiq etdi.
2020-ci il 9 noyabr və 2021-ci il 11 yanvar tarixli bəyanatlardan irəli gələn həllini gözləyən məsələlərin tezliklə həllini yönəlmiş birgə səyləri fəallaşdırmaq barədə razılığa gəldi. Regionda vəziyyətin sabitləşməsinə və təhlükəsizliyin təmin edilməsinə Rusiya sülh məramlı kontingentinin mühüm töhfəsini qeyd etdi. Azərbaycan-Ermənistan sərhədində sabitlik və təhlükəsizlik səviyyəsinin artırılması üzrə addımlar atmağı və Azərbaycan Respublikası ilə Ermənistan Respublikası arasında dövlət sərhədinin delimitasiyası. Sonradan tərəflərin sorğusu əsasında Rusiya Federasiyasının məsləhət yardımı ilə sərhədin demarkasiyası üzrə iki tərəfli komissiya yaradılması barədə şərtləşdi. 2021-ci il 11 yanvar tarixli bəyanata müvafiq olaraq Azərbaycan Respublikasının, Ermənistan Respublikasının baş nazirlərinin müavinlərinin və Rusiya Federasiyası hökumətinin sədrinin müavininin birgə sədrliyi ilə regionda bütün iqtisadi və nəqliyyat əlaqələrinin bərpası üzrə təsis edilmiş üç tərəfli işçi qrupunun fəaliyyətini yüksək qiymətləndirdi. Regionun iqtisadi potensialının üzə çıxarılması məqsədi ilə konkret layihələrin tezliklə həyata keçirilməsinin zəruriliyini vurğuladıq. Rusiya Federasiyası Azərbaycan Respublikası ilə Ermənistan Respublikası arasında münasibətlərin normallaşması Azərbaycan və erməni xalqları arasında etimad mühitinin formalaşması, habelə regionda mehriban qonşuluq münasibətlərinin bərqərar olması məqsədi ilə bundan sonra da zəruri olan hər cür köməyi göstərəcək. Sərhədlər tez müəyyənləşdirilməli, yekun sülh müqaviləsi imzalanmalıdır Putin. Gecikmədən sərhədləri müəyyənləşdirmək, yekun sülh müqaviləsi bağlamaq lazımdır. Konkret AZ xəbər verir ki, bunu Rusiya Prezidenti Vladimir Putin Soçida, Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyanla üç tərəfli görüşdə deyib. Dövlətlər bir-birlərinin ərazi bütövlüyünü, suverenliyini tanımalıdır. Bu, inkişaf üçün vacibdir, o bildirib. Rusiya Prezidenti qeyd edib ki, son bir ildə Qarabağdakı vəziyyətin həll üçün çox iş görülüb, lakin təəssüf ki, bütün məsələlər hələ həllini tapmayıb. Putin bu məsələ ilə bağlı razılığa gəldi. Biz yenə də o barədə razılığa gəlirik ki, yaxın vaxtlarda Azərbaycan və Ermənistan arasında sərhədlərin delimitasiyası və demarkasiyası üzrə işləri saxmana salaq. Axaraz xəbər verir ki, bu barədə Rusiya Prezidenti Vladimir Putin, Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyan ilə üç tərəfi görüşdə bildirib. Rusiya Prezidenti qeyd edib ki, məsələnin mürəkkəb olması aydındır. O hələ Sovet İttifaqından qalıb, orada dəqiq sərhədlər olmayıb. Lakin bütün bunlar barədə danışmaq imkanı var. Həmkarlarımla razıyam ki, nə qədər çox əlaqə o cümlədən birbaşa əlaqələr olarsa daha yaxşıdır. Birbaşa iki tərəfli əlaqələr ümumiyyətlə prioritetdir. Mən bilirəm ki, yaxın vaxtlarda sizin Brüsseldə görüşünüz nəzərdə tutulub. Siz oraya getməyə və orada görüş keçirməyə razılıq vermisiniz. Biz bunu da alqışlayırıq. Nə qədər birbaşa ünsiyyət olarsa bir o qədər yaxşıdır deyə Vladimir Putin vurğulayıb.